Salam hörmətli izləyicilər, xoş gördük sizi Quşlar TV kanalında. Əziz izləyicilər, yenə də dağ çəkilişimiz, kənd çəkilişlərimiz davam edir. Bax, elə burada atlar gördüm və özdə də danalar var. İstədim sizə çəkəm görsədəm. Və bu böyük heyvanlar haqda deyərdim ki, axırıncı videoda, çünki super videolar gəlir quşlar haqqında. Bunu sadəcə elə bilə çəkdim. Yəni böyük heyvanlar, böyük buynuzlu heyvanlar, mal, qara, qoyun, quzu, at, eşşək, keçi, çoban itləri haqqında məlumatlar kənd heyvanları kanalında olacaqdır. Ora daxil olun və orada abunə olun, izləyin. Burada isə bu axırıncı belə böyük heyvanlar haqqında videodur. Dalınca isə çox gözəl videolar gəlir kətdə quşlar haqqında dağ yerində. Bax, burada da görürsüz danalardır. Otlayırlar. İnşallah bu videodan sonra çox gözəl super qazlar haqqında, hinduşkalar, toyuqlar, cücələr haqqında, ördəklər haqqında videolar gələcəkdir. Görün, gözəl danalardır. Hazır 7-8 dənə də 1, 2, 3, 4, 5, 6, 7. Bir de burada 8. Mesela otluyorlar. Hamısı da erkekti deyəsən. Bunlar belə deyərdim ətliyə gedəcəkdir. Burada da gözəl belə deyərdim hava var, sərindi, şərdindi, bilmirəm necədir. Şərdə istiydi hava. Burada isə hələ ki çox gözəldi. Sərindi buradakı hava. Dağ yeri təbii ki sərin olur yay vaxtı. Hamı dağa gəlir. Gözəl da deməli əziz izləyicilər, bitkilər də var, malcəvi. Onları da bir balaca çəkim göstərdim. Bax, görürsüz orada çayın qırağında yarpız zat var. Ondan sonra bax belə gözəl çiçəklər var. Bir yığında çiçəklər yığmışıq. Bu da yarpızdı görürsüz. Heç burada çay zad almağa ehtiyac yoxdur. Ya bunlardan yığ, dəmlə, iç, həm cana xeyirdi, həm də cibə, belə deyərdim. Belə. Gözəl dağ yeri. Çay biraz quruyubdu. Çünki yağışlıq yoxdu deyə. Orada da qurbağa var. Dedim, bak, görürüm de bilmiyorum kamerada. Görsənir yoxsa yox. Oradadır. Belə. Çay quruyub çünki yağışlıq yoxdur. İndi çox adam yağışdan ziyan çəkənlər istəyir olmasın da. Ancaq susuz da olmaz. Yəni az miqdarda yağsın. Heç kimin təsərrüfatına, evinə ziyan vurmasın. Sel olmasın. Ancaq çayın da öz belə deyərdim yeri var. Baxın görürsünüz az gəlir çay. Belə. Belə əziz izləyicilər, istədim bir balaca çəkəm bu danaları, atları sizə görsədəm. Yenə deyirəm bu kanalda axırıncı videodur. Digər videolar yəni belə mal qaranan, qoyun quzunla olan videolar hamısı şeydə olacaqdır. Kənd heyvanları kanalında. Burada ancaq quşlar haqqında məlumatlar olacaqdır. Yəni istədim, elə belə axırıncı səfər belə çəkəm. Sizə bu danaları zadı görsədəm. Baxın, su içir. Hər şey suya girdi. Nə şirindir. Hər şeyin balası çox şirin olur. Suyun düz içindədir. Biraz yaxınlaşdıram. Bax, görün nə şirindir. Gözəl baladır. Görürsünüz orada. Orada da qurbağa var deyəsən. Qurbağanı tutmaq istəyir. Nədir?
Belə. Bu qədər əziz izləyicilər, hər kəsə təşəkkürlər. Kanallarımıza Quşlar TV-yə, Lalur Dəhlər TV-yə, həmçinin Kənd Heyvanlarının kanalına abunə olun. Videolarımıza like qoyun, onu da unutmayın. Mən də çalışacağam ki, hər gün yeni-yeni gözəl videolar sizin görüşünüzə gəlim. Əməyimi itirməyin. Sağ olun əziz izləyicilər, salamat qalın və gələn görüşərədək.